Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Taksilərin rənglərinin ağ və ya qırmızı olması ilə bağlı tələb yalnız 2024-cü il iyulun 1-dən sonra sərnişin daşımalarında istifadə olunması üçün ölkə ərazisinə idxal edilən avtonəqliyyat vasitələrinə şamil edilsə də, artıq bu rəngdə olan avtomobillərə tələbat artıb. Nəqliyyat eksperti Aslan Əsədov Xəzər TV-yə bildirib ki, söz gedən avtomobillərin qiymətində də artım qaçılmaz olacaq. Hətta indiki bazarda bu qiymət artımı özünü müəyyən qədər göstərir. Yeni qərardan sonra ölkəyə gətirilən avtomobillər arasında da mühərrik həcmi kiçik olan qırmızı rəngli avtomobillərin də sifariş sayında artım müşahidə olunur. Avtomobil daşınmaları üzrə mütəxəssis Hüseyin Məmmədli onu da əlavə edib ki, qırmızı rəngli avtomobil sifarişləri ümumi satışın 5-7% təşkil edirdisə, indi 15-17% təşkil edir.